Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşlardan rüşvət alan Ağdam Musiqi Kollecinin direktoru Rəfail Müsayevin qanunsuz əməlləri ifşa edilib. Məlumatı Baş prokurorluğun mətbuat xidməti yayıb. Məlumatda deyilir ki, kollec direktorunun 2019-2023-cü illərdə müəllimlərə dərs saatlarının ayrılması, işə qəbul, tələbələrə imtahanlarda qiymətlərin yazılması və digər qanunsuz məqsədlərlə küllü miqdarda rüşvət almasına əsaslı şübhələr müəyyən edilib. Bununla bağlı baş idarədə cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanmış, toplanmış ilkin sübutlar əsasında ona həmin məcəllənin 311.3.2 və 311.3.3-cü maddələri ilə itham elan edilmiş barəsində məhkəmənin qərarı ilə vəzifədən kənarlaşdırılmaqla ev dustaqlığı qətimkan tədbiri seçilib. Milli Şuranın üzvü Tofiq Yaqublu xəstəxanaya yerləşdirilib. Məlumatı qızı Nigar Həzi verib. O deyib ki, atası xəstəxanaya köçürülməsinə baxmayaraq acılığı davam etdirir. Nigar Həzinin sözlərinə görə, onlar Tofiq Yaqublunun dövlət xəstəxanasına deyil, həkim Adil Qeybullanın müşahidində olan xəstəxanaya köçürülməsini tələb ediblər. Lakin buna baxmayaraq, onların tələbi yerinə yetirilməyib. Nigar bildirib ki, Tofiq Yaqublunu bu hala sürükləyən dövlət qurumu özəl klinikada Adil Qeybullanın müşahidə altında olması üçün xərcləri qarşılamaqdan imtina edir. Həm Tofiq Yaqublunu bu hala salırlar, həm də qida vermirlər. Eyni zamanda buna etiraz edən və tələblər irəli sürən atasını bu cür cəzalandırırlar. Tofiq Yaqublu xəstəxanaya köçürüldükdən sonra isə vəkil Aygil Layıcı onunla görüşə buraxılıb. Vəkil bildirib ki, siyasətçinin vəziyyəti olduqca ağırdır və o reanimasiya şöbəsinə yerləşdirilib. Layıcı deyib ki, Tofiq Yaqublu inzibati xətə törətməyib. Törətmədiyi inzibati xətaya görə isə insanları azadlıqdan məhrum etmək olmaz. Məsələyə münasibət bildirən Daxili İşlər Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev isə deyib ki, məntəqədəki yeməklərin keyfiyyəti ilə bağlı iddialar şəxsi mülahizədir və saxlanılan şəxslərin qida təminatı qanunla müəyyənləşdirilmiş hüquqi normativə əsaslanır. Azərbaycan Prezidenti yanında Əf Məsələləri Komissiyasının iclası keçirilib. İclas video konferans vasitəsilə baş tutub. Başlanan iclasda komissiyaya daxil olan müraciətlərə baxılıb. Qeyd edək ki, ənənəvi olaraq Novruz bayramı ərəfəsində Əf sərəncamının imzalanacağı gözlənilir. Kimsəsiz hesab olunan və nəşi 5 ay morqda saxlanılmış şəhidin anası tapılıb. Bu barədə məlumatı şəhid Vüsal Məmmədovun qardaşı Elyar İslamoğlu özünün sosial hesabında paylaşıb. Paylaşımında bildirib ki, Rajabovun ailəsinin tapılmaması səbəbindən o 5 ay morqda qalıb. Yaxın qohumları ailəsi olmadığına görə DNT testi verilməyib. Buna görə də kimsəsiz kimi dəfn edilib. 2 gün əvvəl isə özünü Əmrahın anası kimi təqdim edən qadın onunla əlaqə saxlayıb. O özünü Gövhərcan Rajabova kimi təqdim edib və Türkiyədə yaşadığını bildirib. Əslən isə o Türkmənistanlıdır. Gövhərcan deyir ki, anası onu İstəmədiyi bir oğlanla zorla evləndirib və Göranboyda yaşayıblar. Bir müddət sonra isə ayrılıblar. Əmrahan 7 yaş olanda Gəncədə kirayı ev tutub və onu nənəsi və bacısına əmanət edərək Türkiyəyə işləməyə gedib. Bir müddət uşaqlara pul göndərib, daha sonra isə əlaqələri kəsilib. Əmrahan nənəsi vəfat edəndən sonra isə onu uşaqlar evinə veriblər. Gövhərcan Rajabova deyir ki, Əmraha anasının və atasının öldüyü deyilibmiş. Rəcəbova oğlunun şəhid olması xəbərini 2022-ci ilin sonlarında qonşunun telefondakı TikTok-dan öyrənib. O, hazırda Türkiyədən çıxış qadağası olduğuna görə Azərbaycana gələ bilmədiyini bildirib. Xatırladaq ki, Əmrah Rəcəbov 2000-ci ildə Gəncədə anadan olub. 2019-cu ilin oktyabrında isə hərbi xidmətə yollanıb. O, Füzuli uğrunda gedən döyüşlərdə oktyabrın 8-də vəfat edib. Gəncənin Şəhidlər Xiyabanında dəfn edilib. Prezidentin sərəncamı ilə o, Füzulinin azad olunmasına görə medalı ilə təltif olunub.
Bakının Yasamalı rayonunun 1-ci Alatava ərazisindəki fərdi evlər söküləcək. Söküntü işləri 8 hektara yaxın ərazidə həyata keçiriləcək. Sökülmüş fərdi evlərin ərazisində 12 mərtəbəli yaşayış binası inşa ediləcək. Evləri sökülən sakinlərə isə evləri qarşılığında kompensasiya və yaxud da öz evlərinin sahəsindən 20 kvadrat metr əlavə sahəsi olan mənzillər təklif olunacaq. Yeni binalar tikiləcəyi müddətdə isə vətəndaşlara 500 manat kiraya pulu veriləcək. Yeni binalarda sadə vətəndaşlara isə mənzillər kvadratı 1500 manatdan təklif olunacaq. Qeyd edək ki, ərazidə yaşayış binasını özəl tikinti şirkəti həyata keçirir. Sakinlərlə şirkət arasında qarşılıqlı razılıq əsasında 1500-2000 fərdi yaşayış evinin sökülməsi və yerində hündür mərtəbəli binaların inşası nəzərdə tutulur. Yaxın zamanda metropolitenin bir neçə metro stansiyasında təmir işləri başlayacaq. Məlumatı Bakı Metropolitenin Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov verib. O deyib ki, metronun Həzəslanov stansiyası da daxil olmaqla bir çox stansiyalarda geniş miqyaslı təmir işləri başlayacaq. Lakin ilk təmir işi Həzəslanovda start götürüləcək. Məmmədov deyib ki, bayram günləri və həmin ərəfələrdə Həzəslanov stansiyası ilə ona bitişik tunelə yaxın məsafədən keçən kommunikasiya xətlərindən birində yaranmış nasazlıqla əlaqədar qeyd edilən sahələrdə axıntıların qarşısının alınması zərurəti yaranıb. Əlaqədar təşkilatlarla birlikdə problemin qarşısı vaxtında alınıb. Sənişinlərin hərəkət təhlükəsizliyi və rahatlığı ilə bağlı problemlər yaranmayıb. Qurum sözcüsü bildirib ki, planlı təmir işləri başlamazdan əvvəl stansiyaların bağlanması və ya hər hansı məhdudiyyətlərin tətbiqi zərurəti yaranarsa, ictimaiyyətdə bununla bağlı əvvəlcədən məlumat veriləcək. Media reyserindən keçməyən media subyektləri məhkəməyə veriləcək məlumatı Media İnkişaf Agentliyinin icraçı direktoru Əhməd İsmayılov 2022-ci ilin yekunlarına dair hesabat konferansında deyib. O bildirib ki, reyserdən keçmək üçün media subyektlərinin kifayət qədər müddəti var və bu müddət ərzində onlar müraciət edə bilərlər. O deyib ki, əməkdaşları media subyektlərinə bu məsələ ilə bağlı texniki köməkliyi göstərməyə hazırdırlar. İsmayılov həmçinin bildirib ki, hansısa media subyekti reyestrə daxil edilməyəndə onlara sanksiya tətbiq etmək hüquqları yoxdur. Qanunda göstərilən 6 aylıq müddət bitəndən sonra onlar haqda məsələ məhkəmə qarşısında qaldırılacaq. Onların fəaliyyətinin davam etdirib-etdirilməməsi barədə qərarı isə məhkəmə verəcək. Və sonda yanvarın 13-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 0-2, gündüz 3-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 777 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Gecə şəhər ətrafı yollar buz bağlayacaq. Azərbaycan rayonlarında da sabah hava əsasən yağmursuz keçəcək. Lakin səhər bəzi yerlərdə arabir yağıntılı olacaq, sulu qar və qar yağacaq. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 2-7 dərəcə isti, dağlarda gecə 15-20, gündüz 3-8 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.